Tovuz rayonunda ağır yol qəzası qeydə alınıb. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Öysüzlü kəndində baş verib. Sərnişin daşıma ilə məşğul olan mikroavtobusla 1966-cı il təvəllüdlü Quliyev Sultanəli Tapdıq oğlunun idarə etdiyi VAZ-2107 markalı avtomobil toqquşub. Qəza nəticəsində VAZ-2107 markalı avtomobilin sərnişini 1998-ci il təvəllüdlü Qarayev İsmət Şükürovlu ölüb. Mikroavtobusda olan sərnişinlərdən isə xəsarət alanlar var. Şahidlərin ifadəsinə əsasən qəza anında mikroavtobusda ondan artıq sərnişin olub. Mini avtomobilin sürücüsü Yuxarı Öysüzlü kənd sakini Ağayev Qədim Nüsrət oğlu və mikroavtobusun sürücüsü Əlibəyli kənd sakini 1966-cı il təvəllüdlü Quliyev Sultanəli Tapdıq oğlu yaralanıb. Onlar Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Xəsarət alan sərnişin 2005-ci il təvəllüdlü Məmmədova Sunay Məqsəd qızı isə vəziyyəti ağır olduğu üçün Qazax rayonuna göndərilib. Faktla bağlı Tovuz rayon polis şöbəsində araşdırma aparılır.